ki, Hz. Ali'nin məhəbbəti qəlbinizdə yer tutdu. Yəmənlilərin belə bir misalı var. Düşmənçilik ən gözəl məhəbbətə çevrilə bilir. Məndə də belə oldu. Və bu mənim özüm üçün də çox təəccüblü idi. Mən sonralar ixtisasım hədisçi olduğu üçün hədislərin siyahısını tutdum. Siz küdurət mərhələsindən eşq mərhələsinə keçdiniz, eləmi? Əvvəl kin küdurət mərhələsindən Həzrətin məzlum və məhkum olduğunu başa düşdüm. Sonrakı mərhələ isə eşq mərhələsi idi. Mənim ixtisasım hədisçi olduğu üçün mən Şafii İbn Əqilin kitabı əsasında hədisləri topladım. Və bu hədislərin çoxluğundan təəccüblü qaldım. Peyğəmbər o qədər əleyhissalam barəsində tapşırıqlar verirdi ki, hətta ölüm yatağında belə Əlinin barəsində fəzilət yazmaq üçün kağız istədi. Və Əmr İbn As Siffeyn döyüşündə Quranı şüar etdiyi kimi, İkinci xəlifə də bizə Quran bəsdir deyərək Quranı şüar etdi. Əmr İbn Asın dinsiz və hiləgər olduğunu çoxları bildiyi üçün buna uymadılar. Ancaq ikinci xəlifə zahirdə din əhli olduğu üçün bunu başa düşmədilər. Bu hadisə eyni ilə Siffeyn döyüşünü mənə xatırladır. Və Peyğəmbər orada qələm ilə kağızın gətirilməsini israr etsəydi, Siffeyndəki fitnə kimi bir qarışıqlıq düşərdi. Bir gün Əl-Əleyhissalamın səhabələrindən biri Həzrətin yanına gəlib deyir, mən bir söz demək istəyirəm, ya Ali. Mən elə bir iş görməmişəm, nə də bacardığım qədər çalışmamışam ki, sənin ürəyini alım. Bir söz demək istəyirəm, səni çox sevdiyimi, çox sevirəm səni. Əmr Əl-Möminin ona baxıb gülümsədi və dedi, sən ehtiyaclı olduğun gün üçün, qiyamət günü üçün özünə mühafiz düzəlmişsən. Elə həmin bu eşqin, məhəbbətin də kifayətdir. Bəli, xoş onların halına ki, bu əsas məhəbbəti düzgün axtarıb tapıblar. Cənab doktor, Cəmkəranda olmuşsunuz? Bəli. Axırıncı dəfə nə vaxt olmuşsunuz? Nə vaxt gedmişsiniz Cəmkərana? Axırıncı dəfə təqribən bir ay bundan qabaq. Siz ora gedəndə nə deyirsiniz? İmam Əlinin canişini qaimi yada salıram. Orada elə bir şəxsi yada salıram ki, Peyğəmbərin vaxtında olsaydı, onun canişini olardı. 12 imamın da hər biri İmam Əl-Əleyhissalamın və İmam Mehdinin yerini ola bilərlər. Çoxlar deyirlər ki, Həzrət Əl-Əleyhissalam daha məzlum olub, ya İmam Hüseyn. Amma insafla desək, bir belə illərin, günlərin keçməsi, bu tənhalıq, bu ötən günləri nəzərə alsaq, Həzrət Sahibəz-Zamanın məzlumiyyəti daha çox, daha yüksək, daha dözülməzdir. Siz bir gün kitabxanaya getdiniz və israrla elə bir kitabı istədiniz ki, o kitabın əleyhinə çoxlu kitablar yazılmışdı. Onu sizə vermədilər. Bu maraqlı iş idi. Yəni, həqiqətdə də bu maraqlı bir iş idi. Beləliklə, kitabı gördünüz, oxudunuz və kitabın istidlalı olmadığını gördünüz. Qəlbinizdə olan dəyişilmə vicdanınızla bağlı idi. Sizi düşündürdü və sual dalınca yaranmağa başladı. Başa düşdünüz ki, tamam dediyiniz sözlər, yazılarınız
Ali məktəbdə tələbələrlə çıxışlarınız, internetdə məqalələriniz elə bir şəxsiyyətin əleyhinə idi ki, onu məğrur hesab edirdiniz. Amma həqiqətdə bunlar hamısı səhv və yanlış idi. Neynədiniz? Həqiqətən bu işləri islah etmək çətindir. İslamın böyük şəxsiyyətinə olan zülmü islah etmək çətindir. Elə bir şəxsin ki, Peyğəmbərin bəysətinin bir hikməti də əlini tanıtdırmaq idi. Mən Allahdan və Peyğəmbərlə Həzrət Əlinin canişini İmam Zamanın özündən istəyirəm. Təvəssül edirəm. Bu günahımı bağışlasınlar və məni əff etsinlər. Əmir-əl-Möminin sizi sevib. Çoxları bugün dünyanın hər yerində bu düşüncədə, bu təfəkkürdə Həzrət Əliyə düşmənçiliyi ilə yaşayanlar var. Amma sizi əmin edirəm ki, Vəhabi olduğunuz müddətdə və o düşmənçilik elədiyiniz müddətdə elə bir iş görmüsünüz ki, Həzrət Əlinin məhəbbətinə səbəb olub və həmin nurla da hidayət olmuşsunuz. Buna sizin heç bir şəkkiniz olmasın. Allah mehriban və mərhəmətlidir. Mən inanıram ki, onlar sizin səsinizi eşidirlər və sizi çoxdan, bu məsələlərdən lap çox qabaqcadan bağışlayıblar. Bəs, indi bu etdiklərinizin əvəzini necə verirsiniz? Mənim çalışmağım kamil surətdə deyil. Çox olsa, bəlkə günahlarımdan biri bağışlansın. Qaldı ki, səhvlərimi Peyğəmbərin yolu ilə islah edirəm. O da Əl-Əleyhisselamın şəxsiyyətini tanıtdırmaqdır. Ümumiyyətlə, mən Əl-Əleyhisselamın Peyğəmbər tərəfindən tanıtdırılmasının aşiqiyəm. Niyə? Məgər Peyğəmbərin Əl-Əleyhisselamı tanıtdırmağının başqa bir keyfiyyəti var? Mən bu barədə daha ətraflı danışmağınızı xahiş edirəm, cənab doktor. Biraz ətraflı danışın. Mən belə fikirləşirəm ki, Peyğəmbərin Əl-Əleyhisselamı tanıtdırmaq üslubu bütün alim, fəqihlərin və tamam Əl-Aşiqlərinin üslubundan üstündür. Mənim əqidimə görə Peyğəmbər özü Əlinin aşiqidir. Peyğəmbər Allahdan özü Əlinin canişin təyin edilməsini istəyir. Çünki Əli aşiqidir. Və mən elə fikirləşirəm ki, Peyğəmbərin Əli barəsində sözü eşq üzündəndir. Ölüm ayağında Peyğəmbərin Əli üçün fəzilət yazmaq istəməsi eşqin nəhayətidir. Bu Peyğəmbərin üslubu idi. Mənim üçün böyük bir sual idi. Niyə Peyğəmbərin ömrünün son anlarında Əli üçün söylədiyi fəzilət Səqələyn hədisi idi? Tarixdə olan bütün şəxsiyyətlər ömürlərinin son anlarında həmişə mühüm sözləri